Hörmətli izləyicilər, yanvar ayının 22-sidir, möhkəm şaxtalar düşdü. Geçen videolarımda qeyd etmişdim ki, bu istilərdən sonra güclü şaxtalar ola bilər. Barxanadayam, indi nə eləmişik? Arıya kek verdik düzdür. Ama indi arının uçuş bacasının qabağına günəş şüaları vurur. Ola bilsin ki istiyi allanıb. Arılar çölə çıxar. Çölə də çıxsa gördüyünüz kimi qar, buz, hər tərəf düzdür süpürmüşük arayın qabağı. Arılar düşüb qarın üstə məhv ola bilər. Ona görə də uçuş bacaların ağzına bak, bu qaydada müayili taxta parçası sonra şifer qırığı, bəzi arılarda məsələn şifer qırıntısı əlavə etmişik ki, arılar günəş şüasını aldanıb çölə çıxmasın. Qeyd etdiyim kimi üstün bu qaydada örtmüşük, çünki arı alələrin əsasən nəmişliyi öldürür. Yəni soyuq, bak 20-30 dərəcə belə şaxta olsa, arı alələrinə heç bir təsir göstərə bilməz. Yəni öldürə bilməz. Çünki niyə yemi var? Qış topasındadır arı. Qış topasının, yəni arı saxlayanlar bunu bilir. Qış topasının mərkəzində 15 dərəcə, 14 dərəcə istilik yaradırlar arılar. Kənarlardakı arılar öz yem payını götürür, çəkilir topağın mərkəzinə. Eyni zamanda mərkəzdəki arılardan bir cərcə topağın kənarına çıxır, bal götürür, bir də qayıdır. Demək, arı topasının mərkəzinə doğru. Bak, bu qayda qış çıxana qədər arılar pətəyin içərisində hərəkətdə olur. Yəni, yanlış olaraq bəzi arıçılar deyirlər ki, qış dövrü arılar başqa o digər heyvanlar kimi qış yuxusuna gedir. Amma bu yanlışdır. Yəni, arı orada da qidalanır, sadəcə qida qəbul edib enerji itirmədiyi üçün az miqdarda qida qəbul edir. Bəzən belə də deyirlər ki, məsələn, əgər qidalanırsa, bəs onda axı ifrazat məsələsi nə olur, necə olur? Yəni bunu da arıçılar bilir. Arının arxa bağırsağı biraz genişlənmiş formadadır. Yəni bunu elm adamları tam sübut eləyib. Yığılan ifrazat qış boyu həmin bağırsağın bu hissəsində yığılır və hava şəraiti alınan kimi o günü keçən dəfəki videomuzda göstərdik. Arılar çıxıb ifrazatdan təmizlənirlər. Bir də təzədən topuya qayıdırlar. Sağ olun, hörmətli izləyicilər, növbəti videolarımızda, yenidən növbəti söhbətlərimizdə arı haqqında məlumat verəcəyik.